Özbekistan'ın tanınmış yazarı, Kitap Dünyası gazetinin baş redaktoru, Azərbaycan Yazıçılar Birliyinin fəxri üzvü, Dünya Gənc Türk Yazarlar Birliyinin Məsləhət Şurasının üzvü Xasiyyət Rüstəmin adı Lalə idi o qızın poeması 44 günlük vətən müharibəsi dövründə yazılmış ən yada qalan ədəbi nümunələrdən biridir. Özbək şairəsinin Azərbaycana bu dəfəki səfəri bu poemanın da yer aldığı 44 gün kitabının təqdimatı ilə bağlıdır. Tədbiri giriş sözü ilə açan Sumqayıt Poeziya Evinin direktoru İbrahim İlyaslı yeni nəşri həm Azərbaycan, həm də özbək oxucuları üçün çox dəyərli kitab adlandırıb. O, araşdırmaçı yazar Şöhrət Barlasın da Türk dünyası üçün önəmli işlərə imza atdığını vurğulayıb. Həm Xasiyyət xanım, həm də tarixçi yazar Şöhrət Barlas Özbekistan-Azərbaycan ədəbi-mədəni bağlarının möhkəmləndirilməsində göstərdikləri xidmətlərə görə Əli Kərim adını Sumqayıt Şəhər Poeziya Evinin fəxri üzvü seçiliblər. Siz bizim fəxri üzvümüzsünüz. Milli Qeyri-Hökumət Təşkilatları Forum İdarə Heyətinin üzvü şair Əkbər Qoşalı yeni nəşri tarixi hadisə kimi qiymətləndirib. O, qonaqların Şuşaya səfərinin önəmini vurğulayıb. Yeri gəlmişkən, nəşrdə Xasiyyət Rüstəmin müharibə dövründə yazdığı gündəlik qeydləri də yer alıb. 44 gündə biz özümüz gündəlik yazdıq mı? Mən bilmirəm, bəlkə öncə fədar olan bizim əsgərlərimizdən kimlərsə belə bir fürsət buldular. Amma biz Bakıda, Şəkidə, Ləkidə olan insanlar bəlkə də gündəlik yazmadıq. Bəlkə buna vaxtımız olmadı, bəlkə heç bu barədə düşünmədik. Amma bizim dəyərli dostumuz, gönül dostumuz, Azərbaycanın vəfalı dostu və sirdaşı Xasiyyət Rüstəm o 44 gün ərzində gündəlik yazdı. Xasiyyət xanım, çox sağ olun. Hər şeyi görürük, biz heç nə unudulmur, heç nə yaddan çıxmır. Kitabın ədəbi məsləhətçisi, Milli Məclisin Mədəniyyət Komitəsinin rəhbəri Gənirə Paşayevanın xahişi ilə şəhidlərimizin xatirəsi bir dəqiqəli sükutla yad edilib. Daha sonra qonaqları salamlayan deputat Xasiyyət xanımın fədakar əməyini yüksək qiymətləndirib. Eyni qanlı daşıdığımız dünyanın müxtəlif bölgələrində qardaşlarımız var. Amma bəzən o qardaşlarımızın içərisində susqunluq bu 44 gündə göstərənlər gördük. Bu mövzuda heç danışmayanları da gördük. Amma o insanları da gördük ki, bu 44 gündə o qardaş bacılarımızın ürəyi bizimlə bir yerdə döyüldü. Bizimlə bir şəhidlərimizi dua saldı, könülləri ilə, duaları ilə zəfərimizə Qənirə xanım Xasiyyət Rüstəmin Özbəkistanda Azərbaycan mədəniyyətinin, ədəbiyyatının təbliğində dəstəyini əsirgəmədiyinə diqqət çəkib. Deputat şairənin Tovuz hadisələrinə həsr olunmuş kitabını xüsusi vurğulayıb. Xasiyyət Rüstəmin vətən müharibəsi dövründə Azərbaycanın haqq səsini Özbəkistanda duyurması çox önəmli idi. Orada ermənilər də yaşayır. Onların bizə qarşı təbliğatının qarşısının alınmasında məhz Xasiyyət xanım və Şöhrət bəyin rolu böyük olub. Qənirə Paşayeva qeyd edib ki, bu əsl ziyalı mövqeyidir. Deputat araşdırmaçı yazar Şöhrət Barlasın əməyini də yüksək qiymətləndirib. Qənirə Paşayeva əlavə edib ki, Nizami ilində Xəmsə orijinaldan özbək dilinə tərcümə olunub. Eyni zamanda Qardaş Şəhərlər layihəsi üzərində də iş gedir. Həm Xasiyyət xanım, həm də tarixçi yazar Şöhrət Barlas Özbekistan-Azərbaycan ədəbi-mədəni bağlarının möhkəmləndirilməsində göstərdikləri xidmətlərə görə təltif olunublar. Sizə bir daha təşəkkür edirəm. Mən istəyirəm ki, biz Xasiyyət xanıma və Şöhrət bəyə plaketlərimiz var. Bu plaketləri, bu təşəkkür plaketlərini təqdim edək icazənizə. Buyurun. "44 gün" kitabı Özbekistandakı Heydər Əliyev adına Mədəniyyət Mərkəzinin maliyyə dəstəyi ilə nəşr olunub. Mərkəzin direktoru Samir Abbasov Şuşa səfərinin unudulmaz olduğunu, vətən müharibəsi dövründə yaşadıqlarını ifadə etməkdə çətinlik çəkdiyini, zəfəri bizə yaşadan şəhidlərimizin qarşısında baş əydiyini dilə gətirib. 44 gündə yanımızda olan bizim özbək qardaşlarımız, onlar həqiqətən də buna layiq idilər. Mən bunu özlərindən söylədim ki, birinci sizdən başladı Şuşanı ziyarət etmək. Sizə nəsib oldu və mən də sizin o fürsətdən faydalanaraq mən də xoşbəxt günləri yaşadım. Həqiqətən də
Şuşanı görmek hayatımda en büyük arzumuydu. Gözyaşlarımı hatta saklayabilirdim o günler. Başka elimizden olsa bizim elimizden gelen oldu ki kardeş Özbekistan cemiyetini. Özbekistan'da Azerbaycan hakikatlerini tebliğ etmiş. Azerbaycan medeniyet merkezi olarak biz apardığımız tebliğat işler neticesinde bu 44 bir burada dayanmadık. Bütün gücümüzle, emektaşlarımızla bir yerde biz Azerbaycan hakikatlerini yaymaya çalıştık. Ve tabii ki ondan sonra da Vatan Muharebesi'nde, 44 günlük Vatan Muharebesi'nde de yarattığı bu güzel kitap bizim Azerbaycan hakikatlerinin dünyaya çatdırılmasında, Özbekistan'a çatdırılmasında çok büyük rol oynadı. Samir Abbasov Şöhrət Salamovun Azərbaycanda tanındığını, ölkəmizə aid 10 kitab yazdığını qeyd etdi. Daşnaqların həm Azərbaycanda, həm də Özbekistanda törətdiyi qırğınları tarixi sübutlarla təqdim etdiyini diqqətə çatdırdı. O, Özbekistanın xalq şairi Cəmal Kəmalın Azərbaycanın səfərini, eyni zamanda Şuşa səfərini təşkil etdiyi üçün Qənirə Paşayevaya xüsusi təşəkkürünü bildirdi. Beynəlxalq Avrasiya Mətbuat Fondunun prezidenti Umut Mirzəyev Vətən müharibəsi dövründə demək olar ki, hər gün Şöhrət Barlasla təmasda olduğunu bildirib. Daha çox səslənən təbii ki, Türkiyənin adıydı, Pakistanın adıydı, amma Özbekistan bütün Orta Asiyada öz öncülüyü ilə fərqlənirdi. Yəni Özbekistan və bu işlərdə də bu məsələlərdə İndi ya Vəlvələdən, ya Sərsərədən bunun obyektiv səbəbləri də var. 70 il bizə təlqin edirlər ki, biz qardaş deyilik. Yəni, post-sovet məkanında olan türk kökənli insanlara təlqin olunur ki, bizim elə dostumuz, qardaşımız, elə Qafqazlıları bizə göstəriblər ki, biz elə əskərlikdə, orada, burada da bizə təlqin edirlər ki, elə də biz öz qardaşlarımız türk dilli xalqlar deyil, biz elə Qafqazlarla sən demə qardaşmışıq, dost duymuşuq. Amma son illər bu işlərdə təbii ki, Xasiyyət xanım kimi, Şöhrət kimi, Şöhrət mən kimi, əlbəttə bu işlərdə Qənirə xanım sizin xüsusi rolunuz var, Samir bəyin xüsusi rolu var Orta Asiyada. Bizim Hüseyin müəllimin səhvimizin çox böyük bu proseslərdə dəstəyi var, mən bildiyim üçün onu və bu işlərdə də indi azdan çoxdan qatqılarımız olubdur və həmişə də çalışmışıq ki, bu işlərdə gücümüz çatanları edirik. Bu kitabın ərsiyə gəlməsi də əslində qalanda mən yüksək qiymətləndirdim. Yəni, burada Əkbərdir, İntiqamdır, digər qardaşlarımızdır. Yazıçılar Birliyindən Xəyalan kitabını gördüm, başqa yoldaşı dostlarımızın Şəhriyan Ünəmadı var ediyor, gördüm. Yəni, zəhmət keçən hər kəs mən təşəkkür edirəm. Şəhid Əbdülməcid Axundovun anası Ceyran xanım Həsənova, Azərbaycan Yazıçılar Birliyinin mətbuat katibi Xəyal Rıza da tədbir iştirakçılarına təşəkkür edib, müəllifi yeni nəşr münasibəti ilə təbrik ediblər. Qonaqlara həmçinin Azərbaycan Vətən Müharibəsi Veteranları İctimai Birliyinin təsis etdiyi Milli Ordu 100 medalı təqdim olunub. Sonda tədbir iştirakçıları Yeni Müsavat Media Qrupuna, şəxsən əməkdar jurnalist Rauf Arifoğluna tədbirin işıqlandırılmasında göstərdiyi dəstəyə görə təşəkkür ediblər. Qeyd edək ki, 44 gün kitabının Gədəbəydə də təqdimatı olacaq. Müsavat.com-a özəl açıqlama verən Şöhrət Barlas bildirib ki, Azərbaycanda etnografik tədqiqatlar həyata keçiriləcək. Tədqiqat prosesində həm Azərbaycan, həm də Özbekistan tarixçiləri iştirak edəcək. Xudafərin köprüsü, Gəncə məsələsi, Gəncə şəhərindəki və Şərqi Anadolu'daki Cəlaleddin Xarizmşahın fəaliyyəti haqqında şu anda araşdırmalar başlatıldı. Çünki Cəlaleddin Xarizmşah Özbekistan Respublikasının milli qahramanı. Ordin medal təsis edilmiş ona. O Azərbaycanda onun izi var. Və Türkiyədə, Pakistanda, Hindistanda izi var. Azərbaycandakı onun fəaliyyəti haqqında bazı bir bilgilər bizdə mövcud. Ziya Bunyatovun verdiyi bilgilərə görə burada
Çünkü mevzular bizim millet onu bilmiyor. Sadece bilir Gence'de olmuş, Azerbaycan'da faaliyet göstermiş burada. Yani Özbeylerin haberi yoktu. Haberi yok. Var yani bilirler geldiğini ama neler olduğunu, ne baş verdiğini onu bilmiyorlar. Onu biz dünyaya çatdırmak istiyoruz. Ayrıca özümüzün Özbeklere bu Azerbaycan'la olan ilişkilerimizde mesela çünkü Hudafer'in köprüsü azat oldu şu anda. Hudafer'in köprüsü bizim tarihimizde de bir güzel yeri var. Emir Temir askerleri Hudafer'in köprüsünden geçmiş. Celaleddin Karazimşah askerleri Hudafer'in köprüsünden geçmiş. O köprü yerinde Azerbaycan halkının köprüsü azat oldu. Demek ki bizim kardeşimizin tarihi bizim de tarihimiz. Üzü bağlılık var. Tədqiqatlar artık start verildi. Start verildi ve resmi tarafları imzalandı. Bizim Özbekistan'daki Heydar Aliyev Medeniyet Merkezi başçısı Samir Abbasov'un teşebbüsüyle buradaki Medeniyet Nazirliği ile anlaşmalar yapıldı ve teklifler alındı ve bizim tarafımızdan da teklifler verildi. Şimdi artık bu pandemiye devri olduğu için biraz yani bazı şeylere dikkat vermeliyiz. O üstünde işleniyor şu anda. Bizim tarihçilerle alakalar kurulup mu? Tabii. Siz, Azerbaycan Respublikası'nın tarihçileriyle bir iki saat kabak da bu meseleni muhakeme ettik. Ve biz isterik ki o biz isterik ki yani bu yaşlı bizim profesörler, akademikler hepsi bilir. Ne baş verdiğini, neler olduğunu. Biz isterik bu bizim cavanlar bundan haberdar olsun. Kimlerle çalışacaksınız? İnşallah biz sizin yani Azerbaycan Respublikası'nın İlimler Akademiyası'nın tarih enstitüsü ile ayrıca burada sizin güzel bir tarihçileriniz var. Bizim Celaleddin Karazimşah filminde konsultant olan yani onlarla işleme meselesi var. Ayrıca medya. Xasiyyət Rüstəm ise kitabın kısa zamanda çok büyük sevgiyle arsaya geldiğini ifade edip. Yeni kitabınız təqdim olundu. Evet, bu çok tez bir vəziyyətdə oldu. Ama bu küçük bir kitapta bizim büyük bir muhabbetimiz var. Elbette bunun dostlarımız anlayırlar diye umudum var. Bu bizim 44 günlük ağır günlerimiz baştan geçirmiş bir günlerimiz hakkındaydı. Ve dediğim gibi bu 44 gün bize bir sınav yaptı, bizi bir imtihan etti. Bizim yine de biz anladık Azer halkını, nasıl bir sevişimizde yine bir kere anlamak için bize imkan verdi. Bu kitap müharibə dövründə yazılıbdı. Sizin poemanız da müharibə dövründə yazılıb. Ama qələbədən sonra başka bu bir... Qələbədən son yazıldı Qələbə Dastanı. Ondan önce yazılmıştı. Biliyor musunuz? Burada bir tədbir geçti. Gənirə xanım başlığında. Ondan son bir kız bana bir defter getirdi. Onda bir şey vardı. Küçük indi onun akesi yani abisi mi? Kardeşi yani. Kardeşi evet Şuşa'da kalmış. O hakkında bir şeyler vardı. Ama biliyor musunuz ben 7-8 ay Özbekistan'a dönenden sonra 7-8 ay içinde bir elime almadım. Ondan sonra elime aldım ağlayarak bir şey yazmak istedim ve yazdım. Bu güne doğru geldi. Ben şaşa kaldım. Biz onu yazıp bitirdik. Şuşa'da savaş başlandı. Bizim burada arkadaşlarımız, dostlarımız doğrusu şaşa kaldı. Bu ne diye? Tesadüf oldu. Benim kendim de bir beklememiş bir şeydi. Çünkü 7-8 ay yazılmamış bir şey yazıldı ve birden muharebe başlandı.